Səyahət etməyi, yeni insanlarla tanış olmağı, ərəb dilini, fəlsəfəni və psixologiyanı çox sevən Alicia Vazita heç kimə məlum olmayan səbəbdən sevməyə nifrət edir. Polşada The Voice, Must Be The Music və bir neçə başqa nüfuzlu mahnı müsabiqəsində iştirak etmiş Alicia yetərincə təcrübəyə malikdir. Bəs görəsən Alicia'nın sevgiyə olan nifrəti ona bugün tamaşaçıların və münsiflərin sevgisini qazanmağa mane olmayacaq ki? Qarşılayın, səhnədə Polşadır.